Azərbaycanın yaltaq televiziya və qəzetləri insanlarımızın başını gic-gic xəbərlərlə qatdığı bu günlərdə ölkəmizlə bağlı ciddi hadisələr baş verir və baş verməkdədir. Geridə qalan həftədə xüsusən 3 hadisə Azərbaycanın avtoritar hakimiyyəti üçün ağır zərbə oldu. Azərbaycan hakimiyyətinin timsalında Kərbəlayının sözü bu anda lap yerinə düşür. Mən gördüyümü Allah heç kəsə göstərməsin. Oğlum Yadullanın müsibəti heç belə olmamış. Yəqin ki, hakimiyyət neft qiymətdən düşüb müsibətə çevriləndə indiki kimi yanmamışdı. Azərbaycan indi olimpiya alovu ilə dillərə düşməyib. Beynəlxalq aləm, dünyanın mütərəqqi hissəsi bizim ölkədə tüğyan edən haqsızlığın, ədalətsizliyin atasına od vurmaqdadır. Dediyim üç hadisə də bu qəbildəndir. Birinci hadisə Almaniyada baş verdi. Alman Bundestagı Azərbaycanda insan haqlarının tapdalanmasını müzakirə elədi. Müzakirələr qətnamə qəbulu ilə yekunlaşdı. Bundestag Azərbaycan hakimiyyətindən tələb elədi ki, günahsız yerə türmələrə doldurduğu insanları azad etsin. Hakimiyyət üzərinə götürdüyü beynəlxalq öhdəliklərə, yəni insan hüquq və azadlıqlarına hörmət bəsləsin. İkinci belə tərs şapalaq Avropa Şurası Parlament Assambleyasından gəldi. Avropa Şurası Parlament Assambleyası da Səməd Seyidovgilin çığırbağına baxmayaraq Azərbaycanda insan haqlarının kobud pozulduğunu qətnaməsinə saldı və tələb elədi ki, hökumət təsliyi tərk edib, günahsız yerə tutduğu siyasi məhbusları azad etsin. Aşbanın şapalağının izi getməmiş ABŞ Dövlət Departamenti insan haqlarına dair hesabat yaydı və gözümüz aydın olmasın, aparılan dırnaqarası analogsuz siyasət nəticəsində ölkəmiz artıq bu hesabatda başkəsən işitçilərlə bir siyahdadır. İcazənizlə bu hesabat barədə mən bir qədər ətraflı məlumat verim, çünki bunu heç bir televiziyadan eşitmək imkanınız olmayacaq. Hesabatda göstərilir ki, Azərbaycan hökuməti ifadə, sərbəst toplaşma və birləşmə azadlıqlarını getdikcə daha çox məhdudlaşdırıb. Bu məhdudiyyətləri insan haqları müdafiəçiləri, vətəndaş cəmiyyəti fəalları və jurnalistlərin qorxudulması, qondarma ittihamlarla həbsi və onlara qarşı gücdən istifadə daxildir. Hakimiyyət fəalların və qeyhdiyyələrin fəaliyyət məkanını daraltmaq üçün qanunvericilik, təzyiq və digər tədbirlərdən istifadə edib. Hökumət ötən ilin dekabrında insan haqları məsələləri üzrə işçi qrupu bərpa etsə də, bir sıra yerli və beynəlxalq qeyhdiyyələr ölkədə misli görünməmiş təzyiqin baş alıb getdiyini bildirir. Buraya qorxudulma, həbs, siyasi hesab edilən ittihamlarla məhkum edilmə, fəaliyyətə dair cinayət işinin açılması, qanunvericiliyə məhdudlaşdırıcı dəyişikliklər, bank hesablarının dondurulması daxildir. Bu təzyiqlər nəticəsində bir sıra qruplar fəaliyyət göstərə bilməyib, 30-a dək təşkilat əməliyyatlarını dayandırıb, azı 3 təşkilat noyabr ayına dək ofisini bağlayıb. Daha sonra hökumətin dinç narazıları cəzalandırmaq üçün məhkəmə sistemindən istifadə etməsinə toxunulub. Göstərilir ki, hakimiyyət qanunsuz olaraq məhkəmələrdən siyasi məqsədlər üçün faydalanır. Məhkəmələr vasitəsilə qanunsuz saxlanma və həbslər, siyasi motivli həbslər, lazımi prosedurların aparılmaması, uzun müddətli həbs qəti imkan tədbirləri seçilir. Bu tədbirlər hökumət rəsmilərinin təhlükə kimi gördüyü dünyəvi və dini xadimlərə qarşı tətbiq olunub. Həmin şəxslərə və onların ailə üzvlərinə qarşı cinayətlər isə cəzasız qalıb. Eyni zamanda hakimiyyətin tədbirləri sayəsində həssas işləri qəbul etmək istəyən vəkillərin sayı azaldılıb. Digər insan haqları pozuntuları kimi orduda da fiziki zorakılıq, həbsxanada işgəncə və digər sui-istifadə halları, sərt və bəzən həyata təhlükə yaradan həbsxana şəraiti də hesabatda yazılıb. Nəhayət qeyd edilir ki, hökumətin bütün səviyyələrində korrupsiyanın geniş yayılmasına dair iddialar var. Bəzi hökumət agentlikləri yerli səviyyədə kiçik korrupsiyanı azaltmaq üçün tədbirlər görüb. Hökumət insan haqları pozuntularına yol verən rəsmilərin cəzalanmasına nail ola bilməyib. Cəzasızlıq problem olaraq qalıb. Xülasə, ABŞ Dövlət Departamentinin hesabatında bizlə bağlı qəribə bir şey yoxdur. Sadəcə onlar da deyiblər ki, qatıq qara deyil, vəssalam. Bu isə bizim hökuməti çox əsəbləşdirib. Hisslərindən ağıllarına nə gəlir deyirlər. Amma işləri bu dəfə çox çətindir. Qatığın qara olduğunu hər dəfə sübut etmək istəyəndə bir daha rüsva olurlar. Məsələn, deyirlər ki, Avropalılar ABŞ İslam düşmənçiliyi apardığından belə hesabatlar yazır. Onda ağıllı bir adam çıxıb və soruşur, axı o düşmən dediyiniz qüvvələr sizin özünüzə irad tutublar ki, hesabata salıblar ki, siz Azərbaycanda təmiz dindarları şərləyib tutursunuz. Tutandan sonra da hələ türmədə onlara toxtaqlıq vermirsiniz. Bugün Azərbaycan həbsxanasında hər cür dini radikalizmdən uzaq 80-ədək ruhani dindar saxlanılır. Onları günün günorta çağı şərləyiblər. Bu adamların tək günahı qırmızı molla olmamaqlarıdır. Qabaqlar hər dəfə beynəlxalq təşkilatlar Azərbaycanda
insan haqlarının pozulması barədə hesabat yayanda bizim hökumət təbliğatçıları həyasızlıq edib ictimai rəy çaşdırırdılar ki, bunlar hamısı fırıldaqdır. Avropanın, Amerikanın, Azərbaycanda insan haqları marağı yoxdur. Maraqlansaydılar, Qarabağda deyərdilər. İndi daha bu da keçmir. Həm Alman Bundestagı, həm Avropa Şurası, həm ABŞ Dövlət Departamentinin sənədlərində Qarabağın separatçılar tərəfindən Ermənistanın himayəsi altında işğalda saxlandığı açıq-aşkar göstərilib. Bütün bu dediklərimizdən sonra tamaşaçılarımızın beynində bir sual baş qaldıra bilər. Avropa, Amerika bizim əmioğlumuz, dayıoğlumuz deyil. Onun nəyinə gərəkdir ki, Azərbaycanda demokratiya olsun, insan haqları pozulmasın? Bu o sualdır ki, onu illərdir hökumət qəstlə, məkirlə insanların beyninə yeridib. Bu sualı düşünmək üçün yox, sadəcə dünyaya ehtimassızlıq yaratmaq üçün və beləliklə də azərbaycanlıları daha sərt əzmək üçün insanlara təlqin ediblər. Biz bu sualı cavablamağa çalışacağıq. Birinci ondan başlayaq ki, insan haqları heç bir dövlətin daxili işi deyil. Təkrar edirik, insan haqları heç bir dövlətin daxili işi deyil. Azərbaycan özü bir neçə möhtəbər sənədə qol çəkib, bunu özü də təsdiq edib. İnsan haqlarını qoruyacağını Azərbaycan özü beynəlxalq təşkilatlara söz verib, buna görə də öhdəlik götürüb. Bu gündə ondan başqa şey yox, bu tələb edilir. Azərbaycan hakimiyyətindən tələb edirlər ki, imza atıb vəd etdiyi işləri görsün, insanları incitməsin, korrupsiyaya yol verməsin, ədalətli məhkəmə sistemi yaratsın. Bu işləri görməyib haray haşır salmaq, bizim daxili işlərimizə qarışmaq heç kimin haqqı yoxdur. Deməklə, dövlət özünü çağa kimi aparmış olur. İkincisi, Avropa, Amerika niyə maraqlıdır ki, Azərbaycanda demokratiya olsun, insan hüquq və azadlıqları qorulsun? Bu suala cavab tapmaq üçün öz evinizi və qonşularınızı düşünün. Fərz edin ki, siz kifayət qədər imkanlı ailəsiniz, gözəl eviniz, intizamlı həyat keçirən ailəniz var. Sizin üçün necə bir yer xoş və rahat olar? Qonşularınız az yalavac, oğru, quldur, kriminal olsa, yoxsa sizdən biri kimi? Yəqin ki, tərəddüd etmədən pis, ələ-əri, gündə evində dava çıxaran qonşu sizin üçün arzu olunmazdır. Dövlətlər də belədir, inkişaf etmiş dövlətlər üçün artıq dərk olunmuş zərurətdir ki, nə qədər qonşuluqda geridə qalmış, insan hüquq və azadlıqlarına hörmət etməyən dövlətlər olacaq, bax, o vaxta qədər də təhlükəsizlikləri də, rahatlıqları da risk altındadır. Heç də təsadüfi deyil ki, bugün terrorun, ağır və sağalmaz xəstəliklərin tuğyan elədiyi ölkələr məhz insan haqlarına hörmət etməyən, korrupsiyaya xittəyə qədər batmış ölkələrdir. Və dünya gəlib elə bir səviyyə çatıb ki, bu cür ölkələri izolyasiya edib saxlamaq olmur. Ona görə də çarə qalıb, hamlıqla uğraşıb o ölkələri avra salmağa. Bizlə bağlı baş verənlər də bundan başqa bir şey deyil. Avropanın, Amerikanın nə deməsindən asılı olmayaraq, azərbaycanlılara əyandır ki, onların günü xoş keçmir. Onları halallıqla yaşamaqdan məhrum ediblər. Düzlük bizim ölkədə təhlükəli işdir. Çox şükür ki, nəhayət Dünya Birliyi İTV-nin sözü olmasın. Bu ədalətsizliyə dözməmək qətiyyəti nümayiş etdirir. Xalq özü də öz müqəddəratına sahib çıxıb, yalan və talana qarşı sərt mövqə qoysa, onda əmin olun ki, tezliklə hər şey yaxşı olacaq.